Bir şehir de var. Şehid anasının dili cədi istəyirəm onu da inşallah sizlərə təqdim eləyəm. Şəhid balayam, gözəl balayam, naz balayam. Necə ki xanım Zəhra İmam Hüseynə oxşayıb ağlayırdı, elə də indi şəhid anaları öz oğullarına oxşayırlar, elə yana-yana ağlayırlar. Şəhid balayam, gözəl balayam, naz balayam. Öz dininə şərəfli sərbaz balayam. Yuxuma gəlməsən, gəlmə sözüm yox. Behiştidən mənə nağmə yaz balayam. Hər birimiz şərik olaq o şəhid anaların qəminə. Məhərrəmli gəlib, harda qalıbsan ay bala. Hansı dağın üstə qanə batıbsan. Həmişə mən sənə köynəy alardım. Bala məhərrəmli gələndə qara köynəy vicəyizdinərdim əynümə. Həmişə mən sənə köynəy alardım. Olma özün, qara köynəy alıbsan ay bala. Libasın qana boyanıb, qanlar içində yatıbsan o topraqlar üzdə. Namaz qılayan, oruç tutan nur balayam. Cənazü və şəhrəhli ağlur balam. Oğlu ölən fəqət bilər dərdimi. Özün məni Zəhrayə tapşır balam. Özün məni Zəhrayə tapşır balam. Şəhid balayam. Şəhid balam, anam qurban boyvan. Göyərsinim, harda salıbsan yuva. Xanım Leyla bilər mənim halimi. Leylanından o cəvan balası doğranıb. Xanım Zeyla, xanım Leyla bilər mənim halimi. Çağranmadım, tay tuşu, toy var, toysuz ölən balam. Ağa Hüseyin sənə nikahdar olsun. Məzarində gəlib sənə yar olsun. Əlin çəksin, yaraların sağalsın. Deyəm ağa, sənin əlün var olsun. Deyəm ağa, sənin əlün var olsun. Nigəran olma ki, qəbründə ağam sən gələr. Gələr səni də ziyarət eləyər, gələr sənə də şəfaət eləyər. Yetibdir İmam-ı Hüseynə sorağın, ki cənnətdə gözlür. Sənin tək qonağın, ki cənnətdə gözlür, sənin tək qonağın.